Müğənni Tərana Qumral və Musa Musayevin qızı Sevcim Musazadə ATV telekanalında yayımlanan Azərbaycanın Səsi Bala yarışmasında iştirak edib. Axşam AS xəbər verir ki, 11 yaşlı Sevcim Türk mahnısı Kəskin Bıçağı səsləndirib. Münsif kürsündə əyləşən hər üç jüri də onun ifasını bəyənib və düyməni basaraq onu öz komandasına əlavə etmək istəyini bildiriblər. Sevgim jürilərin hamısını sevdiyini bildirsə də, yarışmanı əməkdar artist İntiqam Kərimovun komandasında davam etmək istədiyini söyləyib. Qeyd edək ki, yarışmada digər münsif kürsündə xalq artisti Nazpəri Dostoyeva və müğənni Elnur Məmmədov əyləşib.